Sabir müəllim, siz söhbətlərinizdə elə bugün də vurğuladınız ki, Qaduslar və Kasplər adlarını Talış adı ilə əvəz edib. Məgər etnonimi əvəzləməyə ehtiyac var idimi? Buyurun. Bu çox maraqlı sualdır. Çox sağ olun. Əlbəttə ki, məlumdur ki, Talışların əcdadları Qadusların və Kasplərin varisləridir. Biz artıq burada görürük ki, iki etnonim var. Qaduslar var, bir də Kasplər var. Kasplər biraz şimal qərbdə yaşayıb. Qaduslar isə dağlarda, yəni Talış dağlarında yaşayan xalq olub ta Deylamana kimi. Deylaman da ki, bizim o Talışın yəni ən cənub nöqtəsindir. O vilayətdir. Həm də Deylamandan çıxan Zaza milləti ki var, bu dəqiqə Anadoluda yaşayırlar. Onlar da həmən bir Qadus Kasplərin varisləridir və Sasanilərin vaxtında onlar göndərilib Bizansın üstünə. Yəni Bizansla Sasani dövləti müharibələr edib və qərb bizim sərhədimizi qorumaq üçün bu xalqlardan təşkil olunmuş xeylim ordular köçürülüb, əlbəttə qovar ailələri ilə köçüblər, uşaqları ilə qərb sərhədlərinə və beləcə də orada qalıblar və onlar Zaza millətinə çevriliblər, indi Zaza adlanırlar. Sərsa. Zərsa deyək, Zərsa yəni qızılbaş Zərsa onlar belə formalaşıblar. İndi Qaduslarla Kasplərdən necə Talış əmələ gəlir? Burada məsələ biraz fərqlidir. Məsələ ondadır ki Sasanilər vaxtında bilirsiniz ki Gilanşahlıq olub. Bu Gilanşahlıq götürək qərb Kaspi dənizinin qərbindən tutmuş, yəni cənubdan səbəb gedir. Onun cənubundan, cənubu qərbindən ta cənubu şərqinə, ta Xorasana qədər gedir. Bura böyük və çoxlu vilayətlərdir daxil edir. Başqa-başqa tayfalar da daxil edir, qabilələr də var. Bahıclar, gellər, təbərilər, mazanilər, indiki mazandaranlılar ki, deyirik. Və indi onların etnonimləri də yoxdur. Onları Azərbaycanca fars adlandırırıq. Lakin İranın özündə onlar özlərinə yalnız və yalnız İrani deyirlər. Və o tayfalardan ibarət olan Gilanşahlıq. Onun da mərkəzi Qumən şəhəri idi. Gilanşahlar da Qaduslardan idi. Yəni bunu çoxlu bilmir, çoxlu yazıcılar bizim Talış Azərbaycan Talışlarından bunu oxuya bilmir, çünki Fars Ərəb əlifbasını oxuya bilmirlər. Tarixi Gilan ensiklopediyasında bu haqda çox müfəssəl yazılıb, çoxlu istinadlar var, yəni Əhləvi dilindədir. Onlar və onlardan bunu hətta şahları da tanımaq olur. Çox maraqlıdır ki, çox maraqlıdır ki, Gilanşahların heç də hamısı özlərinə bu Gilanşah titulunu götürmür. Bəziləri yalnız və yalnız Pərvəşi Padigar götürdülər. Yəni müqəddəs hakimlər bu tituldan istifadə edirlər. Çünki Gilanşah gellərlə bağlıdır. Bunlar isə gel deyildilər, bunlar Qadus idilər. Ona görə Qadus adını
Madem ki titul da yoktu, titul da hani padişahları verirler, şahanşahlar halatıyla, tahtıyla ve Sasani imperiyasına dahil olmuş şahlığıydı. Nece ki şahanşah, şahların şahı, yani Dilanşah da şahanşaha tabiydi. Lakin öz halklarını özü idare edirdi. Ama imperiyada, umumi devlet de onlar elbette ki şahanşaha tabiydiler ve ordu cehden, hərbi cehden onlar Rey şehrine, yani Rey'de otururdular, Bahan'da otururdular şahlar, onların dört paytaxtı olur ve onlara şahanşahların ordusu sayılırdı. Hemen o meseleydi ki, bu sırada olan halkı gönderdiler gerbe. Kadıslar ise şimalı saklayırdılar. İran'ın şimalı Bizük, aslında tarihi şimalı. Yani. Sonradan ele o Kadısların ve Kasplilerle birleşmesi neden oldu? Bunlar Zerdüştü idi. Zerdüştü yani bir vahid Allah'a itaat edenler. Bizim muasir tarih şünaslıqda ona Zerdüştülük deyirlər. Lakin Zerdüştülüğün adı Zerdüştülük değildi elbette ki. Yani biz İslam'a Mehmed'i din de deyirik. O vaxtı da indi Zerdüştü dini deyirik. Lakin onun dini Pahlavi dilinde Mazdeçilik idi. Yani Allah'ın sitayişi, büyük vahid Allah'ın sitayişi. Dinin adı belə tercüme olunur. Bunlar Sasani devleti çökenden sonra yani, bunlar deetnizasiya prosesine girdiler. Yani bu mentalitete təsir eden idi. Yani temaslar kırılırdı ve bu iki halk kardeş halkıydı. Demek olar ki tamam birleşmişti bir yerine. Ancak bir yerden deyirdiler ki bunlar Kadıslılar, bunlar Kasbidiler. Ve bunlar birleştiler yeni bir dinle, İslam diniyle. İslam dinin önünde giden Toloş tayfası gedir. Ve bütün bu Kaduslardan, Kasplilerden olan tayfalar birleştiler Talışların arkasında. Ve ona göre de hamı diller, şuma çıkıyor Ağlunin, ki o da Munin, diller Tuluş'un adını. Yani ki Talışların arkası gibi. Ve ona göre biz Talışız. Bunu çok da bilmirler, öyle deyirler ki Kadıs'tan sonra Talış çıkıyor, ne bileyim Kadıs'tan sonra Talış çıkıyor. Elbette ki bu filoloji cehden bunu çıkartmam mümkündür. Lakin bu mentallık, psikolojiye bunu rahat bize baş kalır ki başka başka tayfalardan birleşmeler nece olur yeni bir harf. Yeni adın altında. Elbette ki biz mesela hele Osmanlı diye Osmanlı meğer başka başka Türkmen tayfalarıydı mı yoksa bu Rumlularıydı? Hayır. Osmanlılar Osman Bey'in etrafında olan adamlar idi. Ve onlar aparıcı rol kazanandan sonra bütün Osmanlılar olan kimi Osmanlı adlandı. Hele biz de bütün Kadıslar, Talışlar kimi Talış adlandı. Hele ona göre biz Talış. İndi biz kimdir Kadus, kimdir Kasbi biz bile bilmərik. Elbette ki bile bilmərik. Çünkü biz o vaxtı birleştik. Talışların arkasında bilmirik. Belki biz idik o Talışlar. Bilmək olmur. Yani o vaxtı tayfalar yani şimala, şərqə, qərbə gedirdiler. Darışırdılar birbirinden. Bizde kendiler var ki birisinde masaldan gelip masal var bizde. Mesela masalı. Axın masal şehri qədimdir, İrandadır. Haradandır bu? Erkivanın yanında. Erkivanı heç o Erkivan qədim qala olub. Erkivanın yanında masal Masallı indi şehri, o həmin masal kəndindən əmələ gəlib, o da masaldan gəlib. Bəlkə Talışlar olalı bu. Bunu deyə bilmərik, tarixdə bunu
bunun kaydı yoktur. Ama görür ki fakti beledir. Sabir müəllim, çox sağ olun ətraflı cavaba görə, ətraflı məlumata görə.